Kürdəmirdə bıçaqlanma hadisəsi baş verib, həmkəndlilərin davası qanla bitib. Hadisə rayonun Böyük Kəngərli kəndində qeyd alınıb. Kənd sakini Kamil Əmirxanoğlu Abuşov aralarında yaranan münaqişə zəminində həmkəndliləri 47 yaşlı Qiyas Ötərxanoğlu Quliyevə və 29 yaşlı Hüseyin Əli Hüseynoğlu İbişova bir neçə bıçaq xəsarəti yetirib. Hər iki yaralı ətrafdakı insanların köməkliyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb və onlara ilkin tibbi yardım göstərilib. Mübahisə zamanı həmkəndlilərin içkili vəziyyətdə olduqları bildirilir. Faktla bağlı Kürdəmir rayon polis şöbəsində araşdırma aparılır.